Həyatımızı gözəlləşdirən qızılın yaranmasına Allah bakteriyaları vəsilə edib. Qızıl istehsal edən bakteriyalar. Torpaq səthinin 3,5 km dərinliyində olan bu bakteriyalar qızıl istehsal edən kimyaçılar kimi işləyirlər. Qayalardan qidalanmaqla mikroskopik qızıl zərrəciklərinin çökməsini sürətləndirir və yerin altında qızılın yaranmasına səbəb olurlar. Yerin altındakı bakteriyaların həyat mərhələləri digər bakteriyalara nisbətən olduqca yavaşdır. Adi bakteriya bir saat ərzində 3-4 dəfə bölündüyü halda bu bakteriyalar 100 ildə bir bölünürlər. Bu orqanizmlər milyonlarla il yerin səthi ilə təmas etmədən yaşaya bilirlər. Bu da həmin bakteriyaların qızıl istehsalı üçün xüsusi yaradıldığının dəlilidir. Delphita acidovorans adlanan bakteriya növü isə suda həll olunan qızıl zərrəciklərini mikroskopik qızıl külçələrinə çevirir. Bu bakteriya zəhərli qızıl ionlarından qorunmaq üçün metabolit adlı maddə ifraz edir. Bu xüsusi maddə həm bakteriyanı zəhərli qızıl ionlarından qoruyur, həm də biomineralaşma nəticəsində ionların bərk qızıl külçələrinə çevrilməsinə imkan yaradır. Kiçik bir bakteriyanın nümayiş etdirdiyi ağıl və sənət, şübhəsiz ki, ona bu möhtəşəm xüsusiyyətləri verən Allahın yaratdığı möcüzələri və onun sonsuz elmini görməyimiz üçün vəsilədir. Allah bir ayədə belə buyurur: Şeytandan Allaha sığınıram. Göylərdə və yerdə zərrə qədər olan bir şey də ondan gizli qalmaz. Bundan daha kiçik və daha böyük elə bir şey yoxdur ki, açıq aydın yazıda, lövh-i məhfuzda olmasın.